Süni intellekt tezliklə yuxularımızı qeydə ala bilər. Mütəxəssislər gördüyümüz yuxunun 50%-ni unutduğumuzu, oyandıqdan 10 dəqiqə sonra isə yuxunun 90%-nin yaddaşdan silindiyini bildirir. Ancaq süni intellekt yuxularımızı qeyd etdiyi üçün bu tezliklə dəyişə bilər. Süni intellekt artıq yuxumuzu qeydə ala bilir və insanın gördüklərinə çox oxşar şəkillər yarada bilir. Bu texnologiyanın müxtəlif heyvan növlərinin ətraf mühiti necə qəbul etdiyini öyrənmək və iflic olan insanlarla ünsiyyətə girmək potensialına malik olduğu bildirilir. Bir çox laboratoriya yaddaşımızdakı şəkilləri yenidən görmək üçün süni intellektdən istifadə edib. Lakin Alman qrupu tərəfindən aparılan yeni tədqiqat stabil diffuziya adlı alqoritmdən istifadə edən ilk tədqiqatdır. Osaka Universitetinin nevroloqu Yutakagi süni intellekt alqoritminin görüntülər yaratmaq üçün beynin müxtəlif hissələrindən gələn siqnalları istifadə etdiyini açıqlayıb. Alqoritm funksional maqnit rezonans görüntüləmə vasitəsilə beynin aktiv bölgələrinə qan axınındakı dəyişiklikləri aşkar edən qeydlərdən əldə edilən məlumatları qiymətləndirir. Beynin temporal və oksipital lobları görüntü haqqında fərqli məlumatlar qeyd edir. Tədqiqatçılar ümid edirlər ki, bu texnologiya kognitiv nevrologiya tədqiqatları üçün yeni imkanlar yarada bilər və fantom düşüncələr və xəyalların qarşısını almaq üçün istifadə edilə bilər. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənib kanala abunə olun.